Ukrayna torpaqlarına təcavüz edən işğalçı Rusiya ordusunun mövqelərindən reportaj hazırlanıb. Güya rusların əhval-ruhiyyəsinin yüksək olduğunu göstərmək üçün hazırlanan reportajda əslində bu ordunun necə bitkin və miskin vəziyyətdə olduğu açıq görünür. Həmin görüntüləri sizə təqdim edirik. Его привет! Идем на укропов. Как настроение? Вот! Ну будет хорошо! А все вернемся домой к женам, к детям! Вот и дети, да! Ждите нас, приедет нас, все! Все хорошо будет! Удачи! Спасибо большое! Что, не заводится? Не заводится. Вот такие военные будни у нас. Лиза, доча, привет. Увидимся скоро. И крути с трактора.